Qazaqıstanlıq Uyğurlar 21-ci may günü Almuta şəhərindəki Dostluq Sarayında Amerika Xalqara Dini Erkinlik Komitetinin rəisi Nuri Türkəlini kütüb eləş və uçuruş mürasimi ötküzdü. Onun üçün məxsus kütüb eləş mürasimi uyuşturan Qazaqıstanlıq ən çox Uyğur Amuvi təşkilatı hesablanan Cumhuriyyət Uyğur İntom Mədəniyyət Mərkəzi Nuri Türkəlgi pütkül Qazaqıstan Uyğurlar namından hörmət bildirib Uyğurlarının milli tonunu keydirdi. Amerika Avam Palatasının Xitay İstiratejisi alaqadar bir komitetinin vəkilləri Əngiliyəni ziyarət qılıb, London hökumətini Xitayının Şərq Türkistandakı cinayətlərini irqi qırğınçılıq deyə bekitişkə çağırdı. Amerika Avam Palatasında yenidən təsdiq qılınan Amerika-Xitay Kompartiyası İstiratejilik Rəqabət Komitetinin rəisi Mike Gallagher başçılığındakı vəkillər heyəti Əngiliyəni ziyarət qılğan. Amerika vəkilləri ziyarət davamında Əngiliya tərəfi ilə Xitayının təhdidinə təqabül duruş məsələsini müzakirə qilish orqalıq Əngiliyanın Hong Kong məsələsində Xitayğa texnik qatdıq qol bölüşünü və Xitayının Şərq Türkistandakı qatdıq basqırış qılmışlarını irqi qırğınçılıq deyə bekitişini ümid qıldığanlığını bildirgan. Kanadadakı ən çox Amuvi kütünüş fondlarının Xitayğa salğan məbləğləri bu məbləğlərin Uyğurların basdırışqa işiltilgənlik haqqındakı qarışlar və içki dövlət münasibətinin naçarlışı ilə texnik qatdıq təkşirilməkdə. Yaqında Ontario oqutquchilarining yashanganda kutunish fondi va Kolumbiya mablag' silishini boshqaruvchi shirkatining vakillari Kanada-Xitoy munosabatini tekshirayotgan parlament komitetiga o'zlarining Xitoy bilan munosabatlik xavflarining kuchayishi sababidan bu davlatga bevosita mablag' silishini to'xtatilganligini aytgan. Uyg'urlarning huquqini qo'llash turining ijroiya mudiri Mamat To'xtining aytishicha, Kanadaning kutunish puli Xitoy hukumatining o'z xalqiga ziyonkashlik qilishi foydali yoki yordam berilgan shirkatlarning mablag' silinish xavfiga duch kelgan. Türkiye'de 5. ayının 14. günü ötküzülgen prezident sayılımından birinci baskıçıda 5.12% biletki erişken prezident kandidati Sinan Oğan prezident sayılımının ikinci sayılanması da Recep Tayyip Erdoğan'ı ve Cumhur İttifakı'nı kollaydıganlığını ilan kıldı. Angliya başminister Rishi Sunak Xitay yerşari bexatarligi ve güllenişi üçün dünyadaki en çok meseleni peyda kıldı. Ama başka aldığın Katar'daki iktisadi gövdeler Xitay'dan üzülkesil ayrılışı urunmaslık gerek dedi. Sunak Hiroshima'da ötküzülgen 7 devlet guruhi başlıklar yığındın ki muhbirlar kılgan sözü de Xitay yarışarı bexatarlıkı ve güllenişi üçün devrimizdeki en çok rekabet şekillendirdi. Devlet içi de barğansır müstabitleşip çetellerde təsirini aşırıvatıdı dedi. Gretsiyada ötküzülgen çoğun saylamının gayri-resmi neticesi karğanda Gərbi Trakya rayonundan kelgen 4 Türk kandidat parlament əzası bulup saylanğan ve parlament kiriş salayeti gelişken.